deyirəm, havalar yaman üstündür. Sabah yığılar gedib 3-4 gün ayında istirahat edeyim. Uşaqları da aparaq, 4 divar arasında qalıblar, yazıqlar. Sənin nənəmə bir cavab ver. Alo. Ay qız. Bir də bu telefona da. Nə deyir, nədir, bax nədir, nə istəyirsən sən mənə? Səhərdən axşama kimi evdə tapılmırsan, həftənin 7 günü var. Onun 3 gününü futbolda keçirirsən. 2 gününü, nə bilim, çayxanalarda o adam oxşamaz dostun da var, yara Yusif. Ondan oturursan, o qarı yerdə qalan 2 gününü, nə bilim, gəh basiyindəsən, gəh oradasan, gəh kinodasan, gəh buradasan, sən mənə nə istəyirsən? Bir o qalıb ki, göndərəsən mənə ibtidai icma dövrünə, iki dənə daşı...